Salam əziz seyircilərim. Mən bugün sizə toyuq əti, narla toyuq çığırtmalı plov bişirəcəm. Bunlar üçün bizə nə lazımdır? 1 kilo uzun basmati düyü. Duzlu, ilıq suda bunu istağa qoymuşam. Hardasa bir yarım saat, 20 dəqiqə belə istağa qoyun. Sonra hardasa 2 dənə böyük narın dənəsi. İndi narın sezonudur, çox gözəl çıxacaq. Toyuğun bu hissələrini götürmüşəm. Buna nə deyirlər? Bud dibi deyirlər, nə deyirlər? Bilmirəm. Hardasa 1 kilo olar. 4 dənə soğan. Sonra kərə yağı aşımızı dəmə qoymaq üçün, sarı kök, istiot və duz. Bu qədər. İndi mən bu toyuğun ətini qoyacam, bir buğum qaynasın. Qaynayandan sonra soğana tökəcəm. İndi başlayırıq soğanlarımızı doğramağa. Çünki onları qovurmaq lazımdır. Kərə yağını qoyuruq soğanımızı qızartmaq üçün. Kərə yağında nə qədər deyim sizə ki qoyun, yəni düzgün deyil. Biri yağlı sevir, biri yağsız sevir. Amma plov yağı sevir də. Biraz da duru yağ əlavə edin ki, bu kərə yağı yandırmasın qazanın dibini. Bunu biraz ölüşküyəndən sonra ətimizi tökəcəyik içine. İndi qoyuruq, soğanımız biraz ölüşküsün. Yəni biraz qızarmasın, biraz ölüşküsün. Suyumuz qaynadı, indi ora tuz əlavə edirik. Bir dənə də sizə məsləhət verim. Olur bir də görsən tuz əlimizdən qaçır düyüyə. Onsuz da düyünün üzerinden biraz soğuk su akıdırıq da. Onda suyu biraz çok akıdın. Onda duz gidecek düyüdə. Şimdi düyümüzü bura əlavə edirəm. Gözləyək. Düyümüz yumuşalanda süzəcəyik. Görürsünüz. Ətimizi bir buğum qaynatdım, o suyu töktüm, sonra onu töktüm soğanımızın içərisinə. Bax, soğanımız da azca ölüb, yəni qızarmıyor. Belə olanda qəşəng olur, dadlı olur. Bu ətə biraz duz əlavə etmişdim. İndi yenə üstündən biraz duz əlavə edəcəm. Düyünün üstündən biraz soyuq su axıdanda deyirlər düyü dənəvər olur. Yəni soyu bir-birinə yapışmır. Sonra qoyaq qazanımızı, düyümüz orada süzülsün. Qazanımızı qoyaq dibi biraz qurusun. Qazmağı şeyinə deyirəm, yəni xəmir yoğururam. Amma bu dəfə yoğuramadım. Çünki vaxtım yoxdur. Akşama yeməyə çatdırmalı. 2 dənə yumurta, yarım xama, yarım stəkan süt, biraz duru yağ, bir də un əlavə elədim. Belə bir məhlul düzəltdim. İndi onu tökəcəm qazanımızın dibinə. Qazmaq əvəzi. Qazanımızın dibindən su çəkildi. Biraz bura duru yağ əlavə edək. Sonra o qarışığı tökək bura. Gözləyək, bu biraz bərksin, sonra düyümüzü tökərik. Bunu yayaq bunun dibində. Bayaq bura istiot döymək yadımdan çıxmışdı. Biraz istiot əlavə edirik. Biraz sarı kök əlavə edirik. Soğanı çox qızartmaq lazım deyil. Onda yaxşı dadmır. İndi bura narımızı əlavə edirik.
Qazmağımız bərkidir. İndi düyümüzü əlavə edirik qazanımızın dibinə. Düyünü mən götürəndə, düyünü ki belə əzirəm, onda çox da qoymuram onu, yəni bişsin. Biraz lap az bərk götürürəm də, yəni çiğ götürürəm. Qoyaq biraz dəmlənsin. Sonra sarı kök və yağımızı əlavə edirik. Nar çırpmamız artıq hazır. Altını keçirə bilərik. İndi qaldı bir dənə plovumuz. Plovumuzun üzərindən kərə yağlarımızı qoyuruq. Və biraz da sarı kök əlavə edirik. Baba, bu ayakkabımı yoktu. Sonra yenidən qoyuruq dəmə. Dəmə qoyarkən altına dəmiriniz varsa dəmir qoyun. Yoxdursa çox zəif edin altını. Plovumuz hazırdır. Nuş olsun. Çox dadlıdır, inanın mənə. Kanalımıza üzv olmağı unutmayın. Mənə mesajlarınızı yazın. Bişirdiyiniz vaxt yazın ki, necə çıxdı mənim reseptimdən. Çox sevinərəm. Çox sağ olun. Diqqətinizə görə sizə təşəkkür edirəm.